Salam, məntiqdən sonuncu sınağımızın ikinci hissəsinin izahına başlayırıq. Düz gözümüzün qarşısında mətn məntiqi təhlilin sualı var. İndi baxaq görək, burada bizdən nə istəyir. Tələbə şəhərziində deyir ki, 4-ü 2 mərtəbəli, 3-ü 3 mərtəbəli, 2-si 4 mərtəbəli olan 9 bina var. Görürsüz, sağ tərəfdə də qabaqcadan qeyd eləmişəm. 2 mərtəbəli 4 dənə bina var deyə aşağısına 4 dənə nöqtə yerləşdirmişəm. Bir azdan düzəcəm ora ki, görək Hansı binalardır bunlar? Eyni şəkildə 3 mərtəbəli 3 dənə bina var deyir. Görürsüz, 3 dənə nöqtə qeyd eləmişəm ki, birazdan binaları 3 dənə binanı bura yazacam. İndi sonda da deyir ki, 4 mərtəbəli 2 dənə bina var. Görürsüz, 2 dənə nöqtədə bura qeyd eləmişəm. Birazdan bura da binaları yerləşdirmiş olacam. İndi deyir ki, məlumdur ki, bu binalardan 4-ü ağ, 3-ü qırmızı, 2-si sarı rəngdədir. Görürsüz, 4, 3, 2. Toplayanda gəlib 9-u verir. Onun görə ilə rəngləri, binaların rənglərini biz birazdan bu nöqtələrin yerinə qeyd edəmiş olacağıq. Bunu bildik, keçək indi burda yazılanları oxumağa. 3 mərtəbəli binaların hamısı, deyir, fərqli rəngdədir. Yəni burada olan bütün binalar hamısı bir-birindən fərqlidir. Yəni bir-birindən fərqli ondan neçədən rəngimiz var bizim? 3 dənə. Ağdır, qırmızıdır, sarıdır. Ona görə də anında bilirəm ki, burada 1 dənə ağ 3 mərtəbəli bir dənə qırmızı, bir dənə də sarı 3 mərtəbəli bina olmalıdır. Yəni təəssür edirəm, birinci cümləmizdə dedik ki, 3 mərtəbəli binaların hamısı fərqli rənglədir. Ona görə görürsüz 3 dənə fərqli rəngi tez anında götürdüm, buraya yapışdırdım. İndi ardınca 4 mərtəbəli binalar deyir eyni rənglidir. İndi baxaq görək 4 mərtəbəli binalara hansı eyni rəngi yaza bilərəm. Baxırıq. Sarı rəng 2 dənə idi. Düzdür? Bir dənəsi artıq burada qeyd olunubsa, bir dənə sarı rəngi yazılı qalıb, düzdür? Ona görə biz o bir dənə sarı rəngi götürüb buraya yaza bilmərik. Çünki şərtdə deyir ki, 4 mərtəbəli binalar eyni rəngdədir. Deməli bura yazacağımız rəng sarı olmayacaq. Ya ağdır, ya da qırmızıdır. İndi hansını yazaq, hələ ki qərar verə bilmirik. Çünki ağdan bir dənəsini bura yazmışıqsa 3 dənəsi qalıb. Düzdür? İkisini bura yazmağımız uyğundur. Amma eyni şəkildə qırmızından da 3 dənə idi. Biri gedibsə, ikisi qalıbsa, onu da bura yazmağımız uyğundur. Düzdür? Ona görə hələ ki qərar verə bilmirəm deyə özümdən atmıram. Bunu hələ ki çıxıq qoyuram ki, bunu yerləşdirə bilməmişəm hələ ki. Sonra qayıda bilm deyora. Keçirəm növbəti cümləyə. İki mərtəbəli binalardan ikisindən birinin rəngi qırmızı, göstəriz yazıram. Qırmızı. Digərinin isə rəngi ağdır. Digərinin sədəngi ağdır. Elə bunu yazandan sonra hər şey rahat bir şəkildə öz yerini tapır. Qayıdırıq indi əvvəlki ikinci cümləyə. Nə deyirdi? Deyirdi, 4 mərtəbəli binalar eyni rəngdədir. İndi bayaq dedik ki, bura sarı yaza bilmərik. Sarı sarı yazsaq, çünki bizim ikicədən sarımız var. Ona səhv olmuş olur. Mənim sarı rəng getdi. Sarı rəng yazma şansım yoxdur. Düzdür. İndi baxıram, deyirəm ki, qırmızı da yaza bilmərəm. Çünki qırmızı qırmızı yazmış olsaq 4 dənə qırmızı eləyir, halbuki bizim 3 dənə qırmızı rəngimiz var. Qırmızını da yaza bilmiriksə avtomatik nə yazmalıyıq? Yazmalıyıq ağ rəng. Görürsüz, ağ, ağ. Bunu da yazandan sonra 2 dənə boşluq qalıb bura. Bura nəyi yazacağıq? Təbii ki, yerdə qalan rəngləri. 4 dənə ağımız var idi, 3-ünü yerləşdirmişik. Daha doğrusu, elə 4-ünü yerləşdirmişik, bir şey qalmayıb. Düzdür? Dur, qırmızı rənglərə baxsaq, 3 dənə idi, ikisini yerləşdirmişik, biri qalıb. Yazarıq bura, digər qırmızını da. İndi sarı rənglər 2 dənə idi, birini yerləşdirmişik, bir dənəsi qalıb, birini də yazarıq. Bu isə quturdu getdi, hamısını uyğun bir şəkildə düzmüş olduq. İndi mətnə əsasən deyir aşağıdakılardan hansı doğrudur? Sürətli bir şəkildə baxsaq, A-da yazılıb ki, 4 mərtəbəli binaların hamısı qırmızıdır, amma biz görürük ki, hamısı ağdır. Baxın elə C variantında yazılıb 4 mərtəbəli binaların hamısı ağdır. Bəli, hamısı ağdır. Bu 100% doğrudur. B-də qeyd elib ki, 2 mərtəbəli binaların ikisi sarıdır. Xeyr, biri sarıdır. Bu yanlışdır. C-də qeyd olunub, D-də qeyd olunub ki, daha doğrusu 2 mərtəbəli binaların üçü ağdır. Baxırıq görük ki, 2 mərtəbəli binaların bir dənə sarıdır. Bu da getdi. E-də yazılıb ki, 4 mərtəbəli binaların hamısı sarıdır. Xeyr, hamısı sarı deyil, ağdır. C variantı da düzgün cavab kimi götürmüşük. Deməli, bu sualımızın doğru cavabını bildik. Axır ki, keçdik. Növbəti suala. İndi bu sualda analogiyaya uyğun variantı tapmalıyıq. Burada yazılıb köynək. Biz də baxırıq ki, köynək geyimlərdən biridir. İndi bu şəkildə uyğunluğu axtarmalıyıq. Görürsüz, soldan sağa necə istiqamətləndimsə, variantlarda da o şəkildə olmalıdır. Soğan kartoflardan biri deyil. Getdi. Uyğun deyil, düzdür? Xəstəlik infaktlardan biri deyil. Getdi. Həşərat hörümçəklərdən biri deyil. Bu da getdi. Bəhrə məhsullardan biri deyil bu da getdi. Amma qənd ərzaqlardan biridir. O görə nə oldu? Doğru cavab olmuş oldu D variantı. Test bankımızda da vardı. Üzərinə çox qalmıram. Tez keçirəm, sürətlidir. Növbəti suala. Bunun elə birbaşa həl qaydasından başlasaq, aşağıdan yuxarıya doğru piramida formasına qalxacağıq. Məsəl üçün ən aşağısı istərsə sol tərəfdən baxanda, bu hissəyə fikir verin. 2-dir, 1-dir, 3-dür. Bunları toplayanda elə 6. Deməli, aşağıdakı 3 dənəni toplayır yazır ən yuxarı hissəyə. Oldu? İndi bu tərəfdə də baxın bu üçbucağın içərisində 3dür, 4dür, 7dir. Toplayır, yazır yuxarıya 14. İndi bu tərəfdə 7, 11, 18. Toplayır, yazır yuxarıya 36. 18 29 47. Toplayır, yazır bu hissəyə 94. Qaydasını bildik. Bir də baxın yuxarıda da rahat olmaq üçün bizə nəniyə bilərik? Bu üçbucaqda elə ayırsaq, burada göstərsək. 2 ilə 3-ə fikir versək 2 ilə 3-ün arasında nə yazılıb? 1 yazılıb. Necə taparıq bunu? 3-dən 2-ni çıxmaqla. Deməli, ədədləri aşağıdakı sol və sağda olan üçbucaqlar. Onların içərisində olan ədədləri bir-birindən çıxır, yazır orta hissəyə. Digərlərində də ödənilir. Baxın, gəldim. İndi sol və sağda olan üçbucaqlar. 3-dür, 1-də 7-dir. 7-dən 3-ü çıxıb yazıb 4. Bu tərəfdə 18-dən 7-ni çıxıb yazıb 11. Deməli, bildik ki bir-birindən çıxır, buraya yazır, sonra bu üç dənəni topluyor, yazır yuxarı hissəyə. Bunda bildik gəldiyinə cavabımızı tapa bilərik. İndi burada 144-dür, 376-dır. 376-dan 144-ü çıxacağıq. Gəlib olmuş olacaq bu bizdə 232, B oldu 232. Daha sonra da nəyin əməliyik? Bu üç dənəni topluyuruq, götürürük, yazırıq yuxarı hissəyə. 144, 232, 376. Bunları da toplayırıq, gəlib olacaq 752. Deməli A 752-dir, B də 232-dir. İndi A ilə B-nin arzılığı ilə soruşurdu, ona da fikir verməliyik. Deməli A 752, B-nin 232 olduğu variantlardadır, C variantında. Tapdıq, tez keçdik, növbəti suala. Kubla bağlı sualdır. Nəyəcəm? Təbii ki, biraz xırdalanmağa çalışacağam. Amma çox üstünə qalmayacağam. Narahat olun, qorxmayın. Və bununla bunda deyim ki, əgər bu sualda yaxşı bir şəkildə başa düşməyinizsə, başa düşmək istəyirsinizsə, elə bu kanalda olan kub videoların hamısını bir-bir izləyin, sonra gəlin bura baxın ki, sizə daha rahat olmuş olsun oldu. Kub üstündə bir sualı izah olmaqla tamamlanacaq mövzu deyil. Başladıq. Deməli düzgün yığılmış forması lazımdır bizdə bu qutunun. Yəni A variantından elə başlamış olsaq, A variantında adicə dümdüz baxanda Xəttin yuxarısında, bu əyri xəttin yuxarısında qara üz var, solunda ağız var. İndi əyri xəttin düz yuxarısında qara üzü görməyimiz üçün biz durub buradan baxmalıyıq. Telefonlarınızı çevirə bilərsiniz. İndi əyri xəttin yuxarısında qara üz var, buradan dəyinib baxanda sol tərəf aşağı hissədə, düzdür? Solunda artıq bizdə ağız yoxdur. Solunda nə dəyina bilər? Burdakı üz fırlanıb gəlib burada dəyina bilər. Oldu. Deməli sol tərəfdə belə bir üz verilsəydi, onda doğru ola bilərdi. Yenə təşəyürəm A variantına dümdüz baxdıq. Gördük ki, əyri xəttin yuxarısı qara üz, solunda ağ üz. Əyri xəttin yuxarısında, düz yuxarısında ona diçi qara üzü görməyimiz üçün dedik ki, şəklə buradan baxmalıyıq. Burdan baxanda gördük ki, əyri xəttin yuxarısı qara üz olanda, solunda ağ üz olmur. Ağ üz həmin o əyri xəttin qarşı-qarşı olmuş olur. Deyər ümumiyyətlə yan-bayan verlə bilməz. Ona görə A variantını atırıq. A variantı bizdə cavab ola bilməz. Keçdi indi B variantına. B variantına dümdüz baxanda görürük ki, əyri xəttin yuxarısı ağ üzlü, solunda küncləri qara olan bir dənə üzlüdür. İndi əyri xəttin yuxarısında ağ üzü görmək üçün nə edəməliyik? Burdan dəyinib baxmalıyıq. Əyri xəttin yuxarısında ağ üzü olanda biz burdan dəyinib baxanda Künzləri qara üçbucaq olan düz harda yerləşir? Sağ tərəfdə yerləşir. Amma bizdə B variantında necə idi? Əyri xəttin yuxarı ağzı olanda sol tərəfdə yerləşmişdi həmin o qara üçbucaqlıq. Ona görə nə deyirik? Deyirik ki, B variantı səhvdir. Hətta baxın, daha sürətli bir şəkildə də bu formada da deməy olardı. Bizim bu əyri xəttimiz gəlir ağzından, həmin o qara üçbucaqlıq üzün boşluq hissəsindən birləşir. Amma bizim Əsas şəklimizdə, ana şəklimizdə əyri xətt gəlib o ağ üzlə. Görürsüz o qara üçbucaqlı üzün boşluq hissəsi ilə birləşmiyib. Oldu? Amma B variantında məmlu boşluq hissəsi birləşdirilib. Ona görə də B variantına biz rahat rahat səhv deyə bilərik. B indi atdıq. Yenə təşəkkür edirəm. Deməyin ay bu nədir, vay bu nədir. Açın o kubun 6 dənə təməl qaydasını izdin onları öyrənin, ondan sonra bunlar isə çox rahat gəlmiş olacaq. Və mən nə isə deyən kimi siz A-nın da göydə tutmuş olacaqsınız. Oldu. Yerdə tutmursan, gəldik C variantına. İndi C variantında dümdüz baxanda əyri xəttin yuxarısı qara dairədir, solu qara üzdür. İndi əyri xəttin yuxarısında qara dairəni görə bilməyimiz üçün. Dümdüz buradan baxanda əyri xəttin yuxarısı qara dairədirsə solunda qara öz verilə bilər, verililməz. Nəyə görə? Çünki qara öz bu əyri xəttlə qarşı-qarşı olmuş olur bel olanda. Amma biz bilmirik axı, bəlkə həm o əyri xətt, burdakı əyri xəttdir. Ona görə nə edə bilərik? Götürərik bu qara dairəni fırlada-fırlada gətirəlik bura. Fırlada-fırlada gətirəndə belə bir hüququmuz var bizim, qaydalarımızdan biridir. Qara dairə rüzgərib dayanacaq burada. İndi təzədən yenə baxarıq. Əyri xəttin yuxarısında qara dairə solunda qara üz. Fikir verin, burada da elədir. Əyri xəttin yuxarısı qara dairə, solu qara üz. Amma sevinib tez doğru cavab kimi götürmürük. Ona görə ki, fikir versək, burada əyri xətt gəlib qara üzlə qara dairənin olduğu küncə birləşib. Düzdür? Buların bir-birinə birləşdir küncə birləşib. Amma C variantında elə deyil axı. Görürsüz qara dairəyinin qara üzün birləşdiyi küncə birləşmiyib. Əgər belə birləşmiş olsaydı, belə çəkilmiş olsaydı, onda hər şey doğru olacaqdı. Ona görə C variantında xoşbəxt dilədik. C variantda burdan getdi. Qalıb indi bizim bir D variantımız, bir də E variantımız. Gələk indi D variantına baxaq. D variantına dümdüz baxanda görürük ki, ağ üzün yuxarısı qara dairədir. İndi ağ üzün yuxarısını qara dairə görmək üçün bir dənə bu qara dairəni sağa doğru aşırmalıyıq. Aşıranda Gər dayanır burada. İndi görə bilirik ki, bura yoxdur. Həqiqətən də dümdüz baxanda ağ üzün yuxarısı qara dairədir, solunda belə bir əyri xətt var. D variantında da ağ üzün yuxarısı qara dairə, solunda belə bir əyri xətt var. İstiqamət baxımından düz oldu. Hətta fikir versək, görəcəyik ki, bu əyri xətt qara dairə ilə ağ üzün birləşdirici küncə birləşib. D-də də D-də də elədir də. Əyri xətt Qara dairə ilə ağ üzün birləşdiyi küncə birləşib. Ona görə hər baxımdan D variantı tamamilə doğrudur. Qaldı bir dənə E variantı. E variantının başlığı analiz eləməyə. E variantında görürük ki, məsələn nəyə baxaq? Elə qara üzünlə nəyin vəziyyətinə, olmuş olsun elə üstündəki. Hamsına düz baxmışıq, buna da düz baxaq. Qara üzün yuxarısında küncləri qara üçbucaq olan üz var. Solunda əyri xətt var. İndi bunu yazab desəm burdan. Solunda əyri xətt var. İndi qara üçbucağın yuxarısında qara üçbucaqlı üzü görməyim üçün mən həmin o qara üçbucaqlı üzü fırlada-fırlada bura gətirməliyəm. Fırlatanda bir dəfə gəlir, belə dayanır. Bu istilər qaralmış olur. Bir dəfə də fırlatsaq təzədən yenə əvvəldə görsəndiyi kimi görünmüş olacaq. Gəlib dayanır bu vəziyyətdə. İndi baxsaq. Baq nə dedik? Dedik ki, qara üzün yuxarısı, qara üçbucaqlı üzdür, sola əyri xəttdir. İndi qara üzün yuxarısına görə bilməyim üçün həmin o qara üçbucaqlı üzə şəkildə baş aşağı baxmalıyam. Yəni yuxarıdan aşağıya doğru. İndi orada dayanıb baxanda görürük ki, qara üzün yuxarısında qara üçbucaqlı üzdür, solunda, bura artıq sol tərəfdə. Solunda əyri xəttdir. İndi baxıram, E variantında Bizdə də həqiqətən qara üzün yuxarısı, qara üçbucaqlı üzdür, solo əyri xəttdir. Bəs nədən birbaşa cavabı çıxa bilərik? Yenə əyri xəttin vəziyyətindən. Y variantında bu əyri xətt həmin o qara üzlə qara üçbucaqlı üzün birləşdiyi küncə birləşib. Düzdür? Amma bizim əsas şərtimizdə bu əyri xətt qara üzlə həmin o qara üçbucaqlı üzün birləşdiyi küncə birləşmək baxır. Düzdür? Onca artıq deyirik ki, E variantı səhvdir. Nə vaxt doğru olardı E variantı? Sadəcə oraq bu əyri xəttin bu formada verildiyi vaxt. Oldu? Deməli E variantda doğru cavab ola bilməz, qaldı doğru cavabımız D variantı. Yenə təşəkilləyirəm sizin üçün qorxuducu kimi qalmış ola bilər beyninizdə bu sual. Amma elə deyil. Açın qaydaları yaxşı-yaxşı izləyin, ondan sonra sökəcəksiniz. Əmin ola bilərsiniz. Keçdik, növbəti suala. Qayma uyğunluğu məniyib, sağa vəzninə uyğun olan variantı tapmalıyıq. Görürük ki, bu iki şəkildən ox şarəsi gəlir, bunu alındırar. Deməli, burdan qaydasını təxmin edə bilərəm. Gəlirəm. Burada hər biri 2 sütundan ibarətdir, amma aşağıda 4 dənə sütun var. Deməli, bu sütunları ardıcıl düzüb hansısa qayda ilə. İndi bunu müəyyənləşdirməyim üçün səliqəli, rahat olsun deyə yazıram bir, bura yazıram 1, bura 2, bura 3, bura da 4. Yazdıq, düzdür? İndi baxırıq ki, aşağıda bu şəkildə ən birinci hansı sütun gəlib? 2-ci sütun. Yazdım 2. Sonra fikir verin, 4-cü sütun gəlib. Ona görə yazdım bura 4. Sonra görürük ki, 1-ci sütun gəlib. 1 yazırıq. Sonra 3-cü sütun gəlib deyə burada yazırıq 3. Deməli, burdakı sütunları nömrlədiyimiz 1 2 3 4-dür. 2 4 1 3 formasında yer dəyişməyib, düzürmüş. İndi eyni şəkildə baxın bura da. Bu ikisindən alınır da bu aşağılarına ki şəkil. Burada 1 2 3 4 yazsaz və baxsaq görəcəyik ki, həqiqətən də necə ki əvvəldə burada da 2 4 1 3 formasında burada arıcılıqla düzülürmüş. Deməli bizim kodumuz nə oldu? 1 2 3 4 formasında sıraladığımız sütunları 2 4 1 3 formasında düzmək. Bizim əliyəcəyimiz işdir, nə oldu? Oldu, indi düşürük. 2 4 1 3 kodunu yadda saxlayırıq üçsündən alınacaq şəkli tapmağa. İndi burada 4 dənə yox, 8 dənə sütun var. Düzdür? Mən də ona görə bunu elə elyirəm elə ki, yuxarıdakı uyğunluq təşkiləsində biraz səliqəli çəkim. 4 sütun formasına bölərəm. Görsə yazıram bura 1, bura 2, bura 3 olsun, bura da 4 olsun. Necə düzməliyik bunları? 2, 4, 1, 3 formasında. Çünki bayaq elə düzmüşdük. Elə düzulmuşda burdakı şəkillər. Ona görə biz də artıq mənə vururuq ki, o qayda ilə, o sistemdən davam eləyək. İndi variantlara baxsaq. Bu ikinci sütun. Görəs bura bütövlükdə, artıq ikisi bir yerdə, bir dənə sütun kimi baxıram burada. İkinci sütun. Əvvəldə olan hansı variant var? A variantı var, B variantı var. Düzdür? C ilə D-də yoxdur deyə bir də onlara baxmıram. Oldu, sonra 4-cü sütun gəlməlidir. 4-cü sütun hansıdır? Bu da. Baxırıq, A-da da B də də. Düzdür? Hələ hər şey qaydasındadır. İkisində də uyğundur. Ardınca neçənci sütun gəlməlidir? 1-ci sütun gəlməlidir. Baxaq, 1-ci sütun bu formadadır. Harda gəlir? 1-ci sütun gəlir. A variantında. Görürsüz, burada da hər şey qaydasındadır oldu, amma fikir verin, B variantında 3-cü sütun gəlib. Ona görə B variantını artıq ata bilərik. İndi A variantında ən sona hansı sütun qalmalıdır? 3-cü sütun. Fikir verin, 3-cü sütun hardadır? Burdadır. Qutardı getdi. Deməli, doğru cavab nə oldu? A variantı. Yəni sadəcə nömrələyəcəksiniz, sanki şifrə kimi. Yerlərini düzgün müəyyənləşdirə bilsəniz, qutardı getdi. Elə çətin bir şey yoxdur bu hissələdə. Bir də təkrar baxın izaha. Bir dəfə bəziləriniz belə edirsiniz. Bir dəfə baxırsınız, deyirsiz ki, ayda başa düşmürəm. Normaldır. Bəzi şeylərdə sizin beyninizin qarışması həqiqətən normaldır. Amma Siz konkret olaraq hər şeyi izahdan tam başa düşməyi gözləsəz, ancaq mənə nöqtəsinə qədər kimsə izah eləsin, mən başa düşüm, hə, qutarsın, onda özünüzü inkişaf etdirə bilməyəcəksiz. Sadəcə yalandan özünüzü aldatmış olacaqsınız. Buna görə nəyin əməkləzmdir? Gediş-gəliş bildiniz. Görürsüz mən nədən istifadə edib nömrələdim. Ən azından bəzi şeyləri bəzən tam başa düşməsək belə, həmin o gedişat üzərində düşünsək, o şəkildə nəsə anlamağa çalışsaq, özümüz məcburəlsək özümüzə, Əla şeylər insana daha yaxşı qalaca olur. Bunu nəyə görə deyirəm? Çünki mənim müəllim eləən şeylər, bu kimi şeylər olub, yəni. Yoxsa bəzi şeylər var ki, həmin o şeyləri biz özümüz istəməsək, nə qədər də yəni kimsə gəl bizə hələsə bizə mümkün yoxdur. Oldu? Bu sual formatında o qədər gördüm üstə Testbankımızda da var, sınaqlarımızda da olub. Ona görə artıq sürətli dedim, üzərində qalmadım. Nəsə qarışdıqı olsa yerinə deyərsiz. Amma deməsəniz yaxşı olar. Keçdim növbəti suala. Gəldik bura sindirəs də də olacam. Ona görə demək istəyirəm. İndi burada da nə yerdik? Qayda-qanunla, dədəbaba qaydasından getmiş olsaq, ya birinci şəklini ikincinin üzərinə, ya da ikincinin birinciünün üzərinə çəkirdik. Məsələn, ikincinin deyək ki, götürdük, çəkdik birinciünün üzərinə. Belə bir xətt var solda. Götürürəm, onu çəkirəm. Görürsüz, götürdüm, çəkdim. Sonra belə bir xətt qalxır, götürdük, bunu da çəkdik. Ardınca burada belə bir hissə var. Götürdüm, həmin o hissənin çəkdim aşağısına baxsaq, burdan belə bir ayrı xətt gəlir, ən sol tərəfdən. O ayrı xətti qeyd etdim. Ro bu tərəfinə diqqətlə baxanda düzbucaqlı üçbucaq üç var burada bir dənə. Onu da götürdüm, qeyd eləmiş oldum. Oldu? Belə bir şəkli aldım. Biraz pis çəkdim amma mənəcə rahat görsənər. Yəni sanki ümumi kvadratın içərisində 4 dənə bilmirəm telefon oyun oynamısız ya yox. 4 dənə orada 50 bal idi səhvən oxurumsa. 50 bal dolduracaq belə bir x istəsi var. Nəysə, əssod iki şəklimiz bu alındı, siz bildiniz. Düzdür? Gəlin indi keçirik. Burdakı şəkli də bir-bir burdakı ilə eyniləməliyik. Eyniləyəndən sonra burdakı şəkildə bizə lazım olan hissə də çəkdiyimiz xətlər olacaq doğru cavabımız. İndi nələr çatışmırsa tamamlayıram. Belədir. Belədir görsə. Ən birinci kənar xətlərini tamamlayıram. Belədir. Bunları tamamladım. Sonra ortadan belə bir xətt var. Bir də burdakı ortadan da bir dənə belə bir aşağıya xətt var. İndi bunları çəkəndən sonra, düzdür, çox bərbad çəkdim. Əssi odur, bilirik ki, qırmızı hissəni baxın, diqqətlə kənara çıxarsaq nə olur? Gəl bir belə bir şəkli almış olur. Hardadır? A variantındadır. Bunda çətinlik çəkmir deyə uşaqlar, düşünürəm ki, siz də izləyən olaraq hal-hazırda çətinlik çəkmirsiniz. Ona görə çox üzərinə qalmıram, xırdalamıram. Keçdim növbəti suala. Kənan da, Lalədir, Mahirdir, Nərmindir, Pələdir, Qasım da ixtisaslılar haqqında deyir, bunlar məlumdur. Üçün mühəndisdir. Tez eşitdiklərimi yazıram. Mühəndis 3 nəfər. 1, 2, 3. Görs nöqtələmə üsulu. Belə şeyləri özünüzü vərdişələtdirsəz, yavaş-yavaş inkişaf edə biləcəksiniz. Deyirsə, ay cədvəl çəkim, cədvəldə yazım, onu belə eləyim, bunu belə eləyim. Cədvəl dediyimiz şey nədir ki, sadəcə sistemli yazdığımız şeyləri sonda xətlərlə ayırmaq, xətlərə salmaq. Oldu. Başqa bir şey deyil, xətlərlən sərhəd deməkdir. Bəzi suallar var ki, parametri çox olur. Sizə heç nə səzdə olaraq cədvəllərini yaza bilməyəcəksiz. Yalana inandırmayın ki, elə rahat olur, belə rahat olur. Əsas sistem məsələsidir. Oldu? Ona görə də sistemli olmağı öyrənməlisiz. Bunun da tək yolu zülm çəkməkdir. Oldu uşaqlar? Bir o uğurun təksiri eşək kimi çalışmaqdır belə kobud səsləmiş olsa da. Oldu? Zərfa deyirəm, mən sonra küsüb elyərsiz. Düşünürəm ki, siz məndən inciməsiz. Gəldik keçdik. Mənim də deyəsən söz danışar. Düzdür uşaqlar. Biri həkimdir, deyir. Gəldik bura. Demə onlardan üç mühəndis, ikisi menecer, bir həkimdir. Bunları qeyd eləyəndən sonra. İndi baxaq görək davamda nə deyir. Deyir Kənanla Lalənin və Qasımla Nərminin ixtisasları eynidir. Buranı tez ayırıram. Ya Kənanla Nərmin burdadır. Kənandan Nərmin burdadır. Qasımla Də görəsən Kənanla Lalə idi. Kənanla Lalə burdadır, Qasımla Nərmin burda, ya da tərsində. Yerlərin dəyişədə bilərik. Düzdür? Bilmirik də dəqiq. Əsodo bilir ki, burdadılar. Niyə həkimdə yazmırıq? Çünki həkimin bir nəfərin adını yaza bilərik. Görs nöqtənə qeyd eləməsək, heç yadımızda qalmaz. Gözümüz görməlidir belə şeyləri. Ona görə nöqtədən istifadə eləyirik. Bu cümləni qurduq. Bu cümləni qurduq. Qadınların deyir ixtisası eyni deyil. Elə bunu eşidən kimi Qadınlardan kim qalıb? Lalədir, Nərmin də gedib. Düzdür, Pəri qalıb. Mən fikirləşirəm ki, Pərini buraya poza bilmərəm. Çünki Kənanla Lalə burada olsa və yaxud da fərqi yoxdur, Qasımla Nərmin burada olmuş olsa, istənin halda Pəri burdadırsa, qadınlardan ikisinin ixtisası eyni olmuş olur. Ona görə Pərini nə iləməliyəm? Pərini götürüb birbaşa yazmalıyam bura ki, qadınların ixtisasları bir-birindən fərqli olsun. Şərtlər deyir ki, eyni deyil. Oldu, bunda bildik. Sonda da yazıb ki, Pəri mühəndis deyil, həqiqətən də görürsüz, Pəri burada olmadı. Pəri mühəndis deyil. Heç onu yazmasaydı da tapmışdıq. İndi Pəri də getdi, Kənan da gedib, Qasım da gedib. Bir dənə Mahir qalıb. Mahir də nə edəməliyik? Məcbur yazmalıyıq bu hissəyə. Görək neçə nəfərin ixtisası dəqiq məlumdur. Pərinin ixtisası 100% məlumdur, həkimdir. Deməli, Mahir də mühəndisdir. Amma bu 4 nəfəri biz dəqiq deyə bilmərik. Ya Kənanın lalə mühəndisdir, Qasımla Nərmin menecer, ya da tərsində. Ona görə deyir ki, iki nəfər də dəqiq məlumdur, doğru cavab olur E variantı. Tez keçirik növbəti suala. Bu sualın üzərinə çox qalmayacam. Diqqətlə baxsaq, məsəl üçün, nəyə fikir vermək olar? Burdakı zolaqlara. Zolaqlar sola əyilmişdi, burada sağa əyilib. İndi bizdə də aşağıda zolaqlar sola əyilibsə, indi sağa əyilməlidir. Baxırıq, harda sağa əyilmiş variant yoxdursa atırıq. Görürəm ki, E variantında sola doğru əyilmiş formada verilib. Y-ni artıq indən qarladım, getdi. Sonra burada görürük ki, ən kənarda olan altıbucaqlı hardadır? Burada, içəridədir. İndi bizdə də ən kənarda olan fiqur üçbucaq harda olmalıdı? Ən iç hissədə. Necə ki görürsüz, burada altıbucaqlı ən içəridədir. Bizdə də kənarda olan üçbucaq ən iç hissədə olmalıdı. İndi ən iç hissədə D variantında görürsüz, burada altıbucaqlı verilib. Atdıq, üçbucaq olmalı idi. Burada da yenə Atdıq üçbucaq olmalı idi. Qaldı bir A variantı, bir C variantı. Sonra birinci sətirdə baxsaq, kənara nə çıxıb? İkinci fiqur. Görürsüz, ortadakı olan ikinci fiqur düzbucaqlı. Artıq burada kənardadır. Bizdə də ortadakı olan ikinci fiqur dairə harda olmalı idi? Kənarda olmamalı idi. Dairə kənarda harda da? A variantında C-ndə atdıq, getdi. Deməli doğru cavabımız olmaya idi. A variantı bunu da bildiksə gəldik bura. İndi parlaq, zülmət bir-birindən əks sözlərdir. Düzdür? Qənaətçiylə bəd-xərclə. Nədir? Bir-birindən əks sözlərdir. Qənaətçi nə edir? Pulla qənaət eləyir. Bəd-xərcləmə qənaət eləmir. Xərçidir gedir. Oldu. Deməli, bunu da bildik, C variantı olaraq keçdik. Növbəti suala. Basketbol üzrə keçirilən yarışda cəmi 8 komanda yarışıb. İlk turda oynayan 8 komandadan 4-ü ikinci tura. İkinci turda qalıb gələn 2 komanda isə 3-cü tura keçib. Yetundada deyir, biri qal qalib gəlib kuboku qazanıb. Deməli 8 komanda var. 1 2 şərtlərdən belə çıxır ki, 3 dənə tur olub. İlk turda bunlar 2-2 qarşılaşıblar. Məsələn deyək ki, nə olsun? Baxın burada belə bir xətt çəkirəm. 2 nəfər burada qarşılaşıb bir dənə oyun olub, düzdür? 2 nəfər burada qarşılaşıb bir dənə oyun. Bu boşluqlar da elə bilincə hərflərdir. Komandaların adlarıdır. 2 nəfər burada qarşılaşıb 3 nəfər də burada qarşılaşıb. Fikir verən 4 dənə oyun keçirilib. Bu 4 dənə oyunun hər birindən bir nəfər qalib gəlib. 2-ci turda 4 4 dənə qalib olduğuna görə 2-ci turda qaliblərdən ikisi biri ilə, ikisdə biri ilə oynayıb. Axırda bunlardan da biri qalib gələcək hərəsindən. Həm o 2 nəfərdən énəcək, finalda oynayacaq, onlardan da biri kuboku qazanmış olacaq. Oldu? Biz də bu boşluqları doldurub nəyin nə olduğunu müəyyənləşdirə bilərik. Yazıb ki indi burada P ikinci turda Q ilə qarşılaşmış və uduzmuşdur. P ikinci turda, görürsüz yazıram bura, P ikinci turda Q ilə qarşılaşıb və udub. O deməkdir ki, P udubsa Q finala çıxıb. Görürsüz burada finalçılardan biri Q-dur. Yəni 3-cü turda iştirak edəcəklərdən biri Q-dur. Dur yazıb ki, N-i məğlub edərkən finala çıxan R olub. Finala hardan çıxırdıq? İkinci turdan. Deməli N-i məğlub edərək finala çıxan R olubsa, N ilə R deməli ikinci turda nəyniyib? Qarşılaşıb. Düzsə, N ilə R-i də yazdıq bu hissəyə. Deyə bilərsiz ki, bəs niyə birinci turda oynamasın bunlar? Ona görə ki, baxın, N-i məğlub edərək finala çıxıb. Oldu, N-i məğlub etdikdən sonra finala çıxıb. Oradan bilirik ki, bu ikinci turda oynayıb burada. Deməli R də N-u doğub finala çıxıbsa, finalda nə olub? QR qarşılaşması olub. Oldu. Q komandası turnir boyuca yalnız R-ə məğlub olub. O deməkdir ki, R artıq çempion olub. Görürsüz, bunları müəyyənləşdirdik. Heç sonuncu cümləni oxumuram buranı. Bir dənə baxın görüm bizdən nə istəyir. Mətnin əsasən deyir ikinci turda aşağıdakı qarşılaşmalardan hansı keçirilib. İkinci tura fikir verin, heç tapmışıq, heç birinciyə baxmasaq belə. P ilə Q, R ilə N. P ilə Q yoxdur variantlar arasında. İkinci turda R ilə N keçirilib. Sualı sürətli bir şəkildə tapdıq, bildik ki, olmalıdı. E variantı. Gəldik növbəti suala. Birbaşa həll edirəm sürətli bir şəkildə. Kitabımızda da var. 10-du, 8-dir, 7-dir, 5-dir. Bunları toplayanda eləyir 30. İndi fikir verin 1 vur 5 vur 2 vur 3 eləyir 30. Burada 10-du, 9-du, 15-dir, 14-dür. Toplayanda eləyir 48. İndi bunları bir-birinə vuran 3 dəfə 26, 6 dəfə 4 24, 2-yə də vuranda olur 48. Gəldik bu tərəfə. 5 vur 1 vur 6 vur 2. Elə bu hissə neçə? 60. İndi 18 14 32 elədi. Üstünə 11-i gəldik. Oldu 43. Bura da 17 olmalıdı ki, eləsən 60. Deməli oldu E variantı. Sonra növbəti sual yenə kitabımızda da olub və hətta bu il Qəbula düşən sualın da demək olar ki çox-çox yaxın bənzəridir. Necə cümlə oldusa bu artıq. Deməli indi baxaq görək burdan eləyib fikir versək qarşı qarşıya fiqurlara. Bu fiqurlan bu fiqur bir-birinin gücgü əksidir. Yəni götürüb bunu burdan bu tərəfə doğru qatdasaz, bir-biri bunlar üstə düşəcəklər. Sadəcə olaraq burada ağ olan hissə qara olub, qara olan hissə də ağ olub. Düzdür? Görürsüz burada da. Bunlar bir-birlərinin gücgü əksidir. Yəni bunu götürüb soldan sağa qatdasaz, üstə düşəcəklər. Sadəcə yenə nə məsələ? Ağ hissə qaradır, qara hissə də ağdır. Bunu da bildik. Qaldı nə? Bir dənə yuxarıdakı şəkli aşağıda güzgəkçi eləmək. Aşağığa güzgəkçisi nə olacaq? Təbii ki, burada belə bir üçbucaq, ikidən arxasında dairə. Burada da 4 dənə yuxarıda olduğu kimi yarım dairə. Və necə o dayanacaq? Görürsüz, ağ olan sələr, qara, qara olan sələr, ağ. İndi görürsüz, bu içi sə ağdılsa, içi sə artıq qara olmalıdır. Ağ olmamaldı, atdıq getdi. Aşağıda dedik 4 dənə dairəli səl olmalıdır. Burada 3 dənə dairəli səl var. Bunu da atdıq getdi. Niyə ilə C-yə baxsaq, burdakı bu üçbucaq gəlib bura təpə nöqtəsinə birləşməmişdi ki, düzdür? Yenə gəlib birləşə bilməz. Onda görə yenidən atdıq, bir-birinə almış oldu C variantı. Aşağı əks eləyirsiz, sadəcə ağları qara, qaraları ağ. Qutardı, getdi. Gəldik növbəti suala, kub sualımıza. Bu sualda elə baxsaq, yan bayan üzlərə, qarşı üzlərə gəl rahat sürətli cavabı tapa bilərik. Görürük ki, bu bir kubun fərqli görüntüləridir. Eyni kubdur deyə bilərsiniz ki, bəs hardan bilirik? Yadda saxın ki, ümiyyətlə bu sallarda, yəni 3 tərəfli fərqli kub sizə verən deyil hər halda. Görürsüz, açılışını tapmalıyıq biz. 3 tərəfli fərqli kubu vermiş olsa hansını açılışını tapacağıq. Yəni ümiyyətlə belə suallarda hər zaman eyni kubu verir. Bunları da bərabər şərəs kimi alıya, qəbul eləyə bilərsiz. Başladıq. Məsələn baxıram nəyə? Burda fikir versək biz, üçbucaqdır, düzdür? Bir də burdakı nə olsun? o'sun dairə. Üçbucaqla dairə yan-bayandlar, düzdür? Üçbucaqla dairə yan-bayandsa, mütləq variantlarda da yan-bayan olmalıdır. İndi baxsaq variantlara, D variantına fikir verin, üçbucaqla dairə qarşı-qarşıya verilib. Amma burada yan-bayanda axı. Ona görə D variantını elə anında atıram. İndi demin yan-bayan necə olur, qarşı necə olur? Açın yenə qurun təməl qaydalarına baxın. Baxmamısansa, mən artıq burada bir də yan-bayan hansıdır, qarşı hansıdır? Onları deməyəcəm. Qonşular hansıdır? Bunları deməyəcəm. Oldu. Yəni açıb oradan videodan baxa bilərsiz. Görürsüz, deyni atdıq, eyni şəkildə 7 də üç bucaqla dairə qarşı-qarşıya verilib. Amma gördüyü axı bizdə yuxarıda, yan-bayanda. Ona görə yenə də atdıq, getdi. Sonra keçirik yavaş-yavaş başqa özdərin vəziyyətinə. Məsəl üçün deyək ki, olsun burada. Biraz yaxınlaşdırım, yaxınlaşdıra bilsəm. Dairə ilə kvadrat. Bunlar yan-bayandır. Bunlar da yenə qarşı ola bilməz. Qeyd verin C variantında dairə ilə kvadrat qarşı-qarşıya verilib. Amma gördüyü axı burada yan bayanda. Ona görə C variantında atdıq getdi. Sonra baxın burada içərisində nöqtə olan dairə ilə dairə yan bayanda. Amma içərisində nöqtə olan dairə ilə burdakı dairə qarşı-qarşıya verilib. Ona görə B-də atdıq. Nə qaldı? Qaldı. A variantı qutardı getdi. Burada artıq A variantında yoxlasaq hər şey qaydasındadır. Məsələn, lap istiqamət baxımından baxsasaz belə Dairənin yuxarısı, üçbucaq, sağa qara dairə. Baxın, üçbucağı burada təsəvvürləsəz, dairənin yuxarısı üçbucaq, sağı qara dairə. Sadəcə deyə bilərsiz ki, bəs üçbucaq belə dəyənmir axı, dairənin yuxarısında səhvdir deyə. Baxın, görüm hansı variantda. Üçbucağın fırlanmış vəziyyəti falan verilib. Heç bir variantda. Deməli, burada artıq bu sualda ona fikir verməyimizə ehtiyac yoxdur. Burada sadəcə üçbucaqla işarələnmiş şərti üz mənasındadır bunlar. Deməli, bu sualı bildik. Bu cümlə biraz beyninizi qarışdıra bilər, amma kubları tam işləmisinizsə, artıq bunun nə anlamına gəldiyini bilməlisiniz. İşləməmisinizsə biləcəksiniz, əラd olmur. Keçirik növbəti suala. K, L, M və MP və Q adlı şəxslərin hər biri kitab evindən roman, şeir, tarix, hekayə və yemək kitablarından birini alıblar. Kitabların qiymətləri verilib. Tez yazıram. 5 manata satılan kitab, 10 manata, 15 20 25 Kitab demişkən kitab həyatımıza bizim yatırım eləyə biləcəyimiz ən böyük dəyərdir, ən yaxın dostdur. Bunu hal-hazırda bu videonu izləyən tələbələrimizdən belə məncə, məncə, məncə 90% həyatlarına tətbiq eləyib ağlamayacaq, çünki mən artıq, yəni bunu dəfələrlə şahid olmuşam, tək bu bizim tələbələrimiz yox, insanlarımızın problemidir və tək bizim ölkə üçün deyil, dünya ölkələrində də bu şəkildədir. Sadəcə olaraq siz o 10%də yer almağa cəhd edəyiniz, çalışın. Bunu niyə bu şəkildə sərt deyirəm? Çünki, yəni həqiqətən də çox şey itiririk. Yəni önəmlidir. Aşır dərəcədə kitaba ömür ayırmaq, həyatınızda demək olar ki, hər şeyi düzəldə bilərsiz hər an. Yəni gecikməyin, hələ də gec deyil. Deməli, başladım, indim davamını oxuyuram. Yenə fəlsəfəyə bağladım. Bu şəxslərin aldıqları kitablar və ödədikləri qiymətlər barədə dərir aşağıdakılar məlumdur. L şəxsi P və Q-dan daha çox ödəmiş, aldığı kitabın qiyməti isə roman və tarix kitablarının qiymətlərindən azdır. L şəxsi, görsə, iki şəxsdən daha çox pul ödəyibsə, iki nəfərdən, yəni roman və tarix kitablarının qiymətlərindən azdırsa aldığı kitab. Deməli L burdadır. Yenə təkrarlayıram. Deyir ki, L daha çox ödəyib P və Q-dan daha çox ödəyib, düzdür? Amma aldığı kitabın qiyməti roman və tarix kitablarının qiymətindən azdır. Deməli romanla tarix buralardadılar. Hansı hardadır bilmirəm. P ilə Q də aşağıdadır. Burdan yazım. Hansı hardadır bilmirəm. Əsas odur ki, L görürsüz P və Q-dan daha çox ödəyib pulu. Düzdür? Amma tarix və romandan aldığı kitab daha ucuzdur. Ona görə məcbur biz bunu 15-ci maddəyə yaza bilərik. Düzdür? Bura plüs. Sonra ən bahalı kitabı M alıb və bu roman deyil. Ən bahalı kitab M alıbsa, bilmirdik, tarix yuxarıdadır, roman yuxarıdadır yoxsa tərsinə. Artıq bu cümlədən bildik. Ən bahalı kitabı M alıb, bu roman deyil. Roman deyilsa avtomatik nədir? Tarixdir. Görürsüz, boğul işarəsini silirəm artıq. Bilirəm ki, tarix burdadır. Roman artıq burdadır. Oldu? İndi fikir verəndə m, l, p, q nə çatışmır? k çatışmır da bir dənə. Yeri bilinmir. K-nı götürərəm, yazaram. Bu hissə bu cümlədən sonra bir çox şey məlum oldu. Yemek kitabı p-nin aldığı hekayə kitabından daha ucuzdur. Deməli, yemek kitabı p-nin qünün yeri burdadır da, düzdür? Yemek kitabı p-nin aldığı hekayə kitabından deyir daha ucuzdur. Onda artıq mən bilirəm ki, yemək kitabı burdadır ki, düzdür? P-nin aldığı hekayə kitabından görəsə hekayə də burdadır ki, yemək kitabı daha ucuzdur. Oldu? Bunu da burada qeyd elədim. Avtomatik anda nə qalmış oldu? Bir dənə şeir kitabı qalmış oldu. Şeir kitabında yazdıq. Bu isə gəldi, hamısı tapıldı. Yenə təşəkkür edirəm sonuncu hissəni. Görürsüz 3 dənə boş yer qalmışdı. Dedi ki, yemək kitabı P-nin aldığı hekayə kitabından daha ucuzdur. Deməli P-dən ucuz nəsə varsa, geriyə qaydaq bir dənə. P-dən ucuz nəsə varsa. Mən bilmirdim axı, P burdadır, Q burdadır, yoxsa tərsinə. P-dən ucuz nəsə varsa, anında bu ox işarəsini silirəm. Bilirəm ki, P burdadır ki, bundan ucuz nəsə hansısa bir kitab var. Ardınca nə dedi? Dedi yemək kitabı P-nin aldığı hekayə kitabından. Deməli P hekayə alıb Yemə kitabda ucuzdursa bura yazmırıq ki yeməyi. Yeməyi avtomatik ucuz olan hissəyə bura yazırıq. Şeir kitabda hara qalır? Qalır bu hissəyə. Qəmrətin əsasən şeir kitabını kim alıb, el alıb, qutardı, getdi. Hamısı tapıldı. Məncə nisbətən bu səfər mətnin məntiqi təhlilləri rahatdı. Ona görə çox düzərləndə qalmağıma gərək yoxdur, düşünürəm. İndi qan oyuğluğunu müəyyən edib xala vəznə uyğun variant tapmalıyıq. Diqqətlə baxanda görürük ki bu şəkli biz sadəcə sol istəni. Görürsüz kəsib buranı sanki kəsib çıxarıram, atıram. Yerdə qalan şəkli sola 90 dərəcə fırlatmaqla ala bilərik. Oldu? Görürsüz kəsdik, 90 dərəcə fırlatdıq sola doğru. Nə almış oldu? Bu şəkil almış oldu. İndi burada da yoxlayaq görək həqiqətən belə olur yoxsa yox. Yarından böldük, sol hissəsini kəsdik. İndi nəyinəməliyik? 90 dərəcə bunu sola doğru fırlatmalıyıq. Sola doğru fırlatanda 3 dənə baş aşağı üçbucaq alınacaq. Düzdür? 3 dənə baş aşağı üçbucaqda birincisi nə olmalıydı? Qara dairə. Harda var? Birincisində qara dairə. C variantında. Düzdür? Sura baxıram. D-də var, E-də var. Üçbucağın içərisində olmalıydı birincisində. Bu getdi, burada kənarda da bu da getdi. İndi baxsaq biz bu fiquru sola doğru fırladanda niyə həmin üçbucaq gəlib belə əyri dayansın ki? Düzdür? Düm düz dayanardı elə burdakı kimi. On gündə də deyini yenidə ata bilərsiz. Baxın sadəcə biz bunu sola fırladığında hansı variant alınar? C variantı. Qutardı getdi. Yəni uzatmağınıza heç gərək yoxdur. Burda üç bucaq sadəcə yuxarıya baxırdısa, sola doğru fırlananda artıq təbii ki sola doğru baxmış olacaq. Yəni dairəvi hissəyə daha doğrusu ara idi. Hə. Dairəvi hissəyə baxmır da, düzdür? Dümdüz yan hissəsinə baxır sanki. Fırlananda da yenə hara baxır? Yan hissəsinə baxmış olur. C variantı olaraq bildik ki, çəki bura nibanna karpizdən divar hörür. həkim reseptdən xəstə hörmür. xəstə düzəltmir. düzdür? həkim sadəcə resept yaza bilər, deyək ki. reseptdə nə olur? dərmanların siyası. şair kitabdan söz düzəltmir. yəni bənnanın materialı deyək ki kərpizdir, kərpizlərdən divar hörür. indi bəstəkarın materialı musiqi deyil. rəssamın materialı şəkil deyil. rəssam boya ilə rəsm çəkə bilər. düzdür? belə olsaydı düz olardı. Am baxın dülgəri material taxtadır. Necə ki bənnə kərpicdən hazır məhsul divar hörürdü, divar hazırlayırdı. Dülgər də taxtadan mebeli hazırlayır. O cür hər cəhətdən nə olmuş olur? Olmuş olur. E variantı. Bunu da bildik, tutandıq. Növbəti suala. İndi bu sualda bir-bir hissələmiş olsaq şəklə. Adətən bura baxıram sadəcə. Görürsüz üçbucaq. Düzbucağın hissəsi burdadır. 90 dərəcəli növbəti şəklə fırlanıb fırlanıb hal-hazırda burdadır. Baxın, burdadır artıq düzbucaqlı hissəsi. Yəni fikir verin, bayaq bura boş idi. Fırlanıb deyə həmin bu boşluq burda ikinci üçbucaq oxşuyur. Amma diqqətli olmalısınız, elə deyil əslində. Oldu? Mən üçbucağı bir dəfə 90 dərəcə sağa qərb istiqaməti boyunca fırlatdıq, alındı? Burdakı kimi. İndi bir dəfə də 90 dərəcə sağa qərb istiqaməti boyunca fırlatsaq, artıq düzbucaqlı hissəsi görürsüz. Aşağıdadaydı, yuxarıdaydı, indi düzbucaqlı hissəsi sağdadır. Nə bir dəfə də 90 dərəcə fırlatsaq, düzbucağ istəsə, harda olmuş olacaq? Yuxarıdadır, sağ yuxarıdır, düşəcək sağ aşağıya. Düzdür? İndi baxıram, sağ aşağıda düzbucağ istəsə olan C-də var. A-da var. Ən şəkildə E-də var. B-ni atdıq, D-ni atdıq. Qaldı 3 nə var variant. Sonra keçərik digər şəkillərə. Digər şəkillərdən məsəl üçün hansına baxaq? Hansını istəsəyiz eləyə bilərik təbii ki. Mən baxıram burax. Görürsüz baxıram ki, bu zolaqlı təpə nöqtəsi aşağıdadır. Təpə nöqtəsi soldadır, təpə nöqtəsi yuxarıdadır. indi təpə nöqtəsi sağa baxmalıdır, təpə nöqtəsi sağa baxmalıdır. Nə fikirlərin? Sağa baxan hardadır C-də? Burada sola baxır, burada yuxarıya baxır. A-nı da atdıq, Y-ni də atdıq, nə alındı? C variantı. Qutardı getdi. Oldu? Yəni bu qədər sadə. Elə dəhşətli bir iş görmədik. İndi digərlərində gəlmişkən qısa, sürətli yoxlayaq. Məsələn bu. Görürsüz boz üçbucaq Düzbucağ hissəsi sol yuxarıdadır, keçdi sağa, düşdü aşağıya. İndi düzbucağ hissəsi harda olmalıdır? Sol tərəfdə. Görürsüz soldadır. El şəkildə bu. Düzbucağ hissəsi sağdadır, gəldi keçdi sola, qalxdı yuxarıya. İndi sağda burada olmalıdır. Görürsüz ortadadır həqiqətən də. İstəyə halda C variant doğrudur. Bildik, gəldik növbəti suala. Növbəti sualda: Çilingar, mühəndis, mühasib, dizayner, həvəskar. Görürsünüz amma sə peşəkər peşələrdir deyək ixtisaslardır məsələn amma həvəskar hər hansısa bir işi professional bir şəkildə həyata keçirən yox, sadəcə olaraq həvəskar formada, yəni necəcəcə olması artıq yerinə yetirən bir şəxsdir. Oldu, məsəl üçün rəssam biz kimə deyirik? Peşekarlara, düzdür? Sırf onun əgər peşkarı deyilsənsə, artıq adın qalır həvəskar. Olursan həvəskar rəssam. Bir dənə də həvəskar damğası gəlir ora. Nə isə bu salonsuz özünüz də başa düşürsüz. Ona görə çox üzərinə qalmayım. Baxan kimi onsuz da görsənər. Dəfələrlə də görmüş olduğunu sual deyə düşünürəm. Keçirəm növbəti suala. Gəldi indi burada nəyini əməliyik? Ümumiyyətlə bu sualını yazanda hər dən bəzən deyirsə, rebusdan izah gəlsin, rebus olsun, nə olsun, boş olsun. Yəni rebusda verdik şəlb olunan şeylərdən biridir. Yəni əməllərdə siz yadırğırsız da təbii ki rebusda da yadırğıyacaqsınız. Bunlar əməlli başdı, verdik istəyir insanda. Və rebusda əslində daha rahat olur hər şey ki. Orda bizə fiqurlar gedəcəyimiz istiqaməti bildirir. Məsəl üçün bura 48-ə fikir verin. 48 üçbucağın içərisindədir. Üçbucaq nəyə toxunur? Kvadrata, kvadratə. Mə bu kvadratlardan üçbucağa yonda bilərik. Düzdür? 2 dənə eynidən, 1 dənə fərqliyi alınır sanki. Görürsüz 2 dənə dairəyə 48 41-dən 62-yə toxunur. Niyə 48 nəyə oxşur? 6 ilə 8-in hasilinə məsəl üçün. 4 ilə 12-nin hasilinə məsəl üçün. Necə almaqlar 48-i rəqəmləri vuraraq? Baxın. 4 vur, * 1 = 4. Vurduq burdakı 2-yə. 8 vurduq 6-ya oldu 48. Deməli 4 1 6 2. Buların hamısını bir-birinə vurub alınıb burada 48. Gəldik bura. 2 * 4 = 8. * 4 = 32 * 3 oldu 96. Bunda bildik. Gəldik bura. 3 * 2 = 6 * 1 * 5. Oldu 30. B-ni tapdıq ki 30'dur. Eyni şəkildə buranda yoxlaya bilərsiz. 3 dəfə 4 = 12 * 2 = 24 * 6 eləyəcək 144. Qaldı indi dairələri tapmaq. İndi yenə məntiqlə düşünək görək. Dairə nədən alınar? Dairəyə fikir verin, birləşir 2 dənə kvadrat. Yenə dairədə kvadratdan alınar təbii ki, yenə. İndi 6 2 4 1. Bunları vursaq hər halda 13 eləməyəcək. Neynərək toplayaq. 6-nın 2-ci cəmi 8, 4-lə 1-in cəmi 5. Toplayanda eləyir 13. Oldu. İndi A-nı tapanda 24 və 43-ünə alacağıq. 2-nə 4-ün cəmi 6, 4-lə 3-ün cəmi 7. 7-yə 6-nın cəmi nəçə olacaq? Budu olmuş olacaq 13. Deməli A oldu 13, digərlərini artıq yoxlamıram. B də oldu 30. 13-nə 30 hardadsə, o da doğru cavabımızdır. B variantında qutardı 7. Gəldik 73-cü sual. Yoxlayaq sürətli bir şəkildə. Qara dairədən başlasaq. Qara dairə burdadır. Bir dənəsini ötrüb gəlib keçib o birsinə. Görürsüz burada görə bilərsiz. Yenə bir dənəsini ötrüb sağa qərb istiqamətində hərəkət edir. Gəlib keçib o birsinə. Yenə bir dənəsini ötrüb, düzdür? Gəlib keçəcək o birsinə. İndi baxıram görüm. Bura düşüb burda mı olmalıdı? Yoxsa bu sətirdə? Bunu ötrüb burda mı olmalıdı? Növbəti şəkildən görə bilərik. Deməli, necə hərəkət edirmiş bu formada. Görürs, belə hərəkət eləyir. Oldu növbəti şəkildən biz bunu istəyə bilərik. Bəzən elə ola bilər ki, belə hərəkət eləsin. Deməli indi bir də başdan baxsaq, qara dairə burda idi, bir dənəsini ötürürdü, gəldi dayandı burada. Yenə bir dənəsini ötürürdü, gəldi dayandı burada. İndi növbəti şəkildə baxanda görürük ki, bir dənəsini ötürüb, gəlib dayanıb burada. indi bir dənəsini ötürüb, gəlib harda dayanmalıdı, düşməliydi bu aşağı hissə. Görürsüz bu hissə. indi baxıram bu hissədə harda var? A-da var, D-də var, B-də var, E-də var. Amma C variantına lap aşağı düşüb. Ona görə getdi. Məni necə hərəkət elədi bu formada? Oldu, diqqətli olarsınız. Bunu bildik. Sonra keçdik nəyə? Məsələn olsun. Baxın, heç buludzu yoxlamıram. Yəni bu ulduz da plus işarəsində. Çünki hamısı eyni yerdədir. Niyə vaxt itirim ki? Ona görə onu yoxlamıram. Yoxlayıram məsələn üçbucağı. Üçbucaq burdadır, diaqonal. Görürsüz? Diaqonal formada gəlib keçdi burada. Bu diagonal formada keçəcək bura. Diagonal formada yenə keçdi bura. Yol bitib deyə təzədən yenə hardan başlayar? Təzədən yenə burdan başlayar. Baxın indi Y-də düz gəlir, A-da düz gəlir, D-də düz gəlir amma B-də bir sonrakı vəziyyət verilib. Ona görə B-ni götürdük, atdıq. Qaldı A-dır, D-dir, bir də E variantıdır. Baxaq görək. Baxın üç bucaqlar hamısı eyni yerdədir. Bir də yoxlamıram vaxt itirməyim deyə. Nəyə baxacam? Baxacam Məsəl üçün burdakı qara ulduza. Qara ulduza baxandan sonra artıq işim rahatdır. Cavabı tapmış olacam. Oldu? Gəldi indi qara ulduza baxanda rəngi dəyişək, fərqli görsənsən. Qara ulduz. Görürük ki, qara ulduz burdadır. Bir dənəsini ötrüb gəlib dəyinib burda. Sonra qara ulduz bir dənəsini ötrüb gəlib dəyinib burda. Görürsüz, qara ulduz kənarda hərəkət eləyir. İndi bir dənəsini ötrüb gəlib dəyinib burda. İndi bir dənəsini ötrüb harda dəynəcək? Gəlib bu hissədə dəyəmiş olacaq. Gördünüz, qara ulduz da gəldi, belə hərəkət edirmiş deməli. İndi həmin hissədə qara ulduz har da var? D variantında var, A-da. Orda deyil, aşağıdadır. E-də də, də burdakı vəziyyətdədir. Sonuncu şəkillər ki, vəziyyət dəyişməyib, ona görə atdıq getdi. Yəni bu sualda bildik, tez sürətli gəldik növbəti suala. İndi Vüqar da, Elnur da, Kərim də qutuda, Məryan sayda topun olduğum deyiblər bunlar. Baxaq görək nə deyiblər. Onlar 98 37 164 sayda topun olduğunu güman eləsələr də, heçcəs qutuda olan topların sayını tapmamışdı. Oğlanlardan biri deyir, 12, 127, biri, biri də 39 vaid səf elmişdi. Qutuda neçə top var idi deyə bizdən soruşur. İndi baxın heç fərqi yoxdur. Deyək ki, Vüqar 98 top deyib, Elnur olsun 137 top. Kərimdə 164. Onusda bunun önəmi yoxdur. Əsas topların sayını tapmalıyıq. Axır evvel bu ədədləri bunlardan biri deyib, onus da. Düzdür? İndi düşünürəm ki, Kərim əgər, yəni 164 deyən Kərim. Bu formada baxıram məsələyə. Kərim əgər 39 vahid səf ediyən tərəfdirsə, onda 164-dən çıxıram 39-u, nə qədər top olmuş olar qutuda? 125 top olmuş olar. İndi əgər həqiqətən də 125 top varsa, Onda digərləri Kərim 39 vahi səf edibsə, digərlərini neçə səf etməli idi? 12 və 27 səf etməli idi. Yoxlayın. Baxın, elə 137 deyib. 137-dən 125-i çıxanda həqiqətən də 12 səfi verir. İndi 125-dən 98-i çıxanda görsə həqiqətən Vüqar da 27 səf eləyib deməli, 27 səfi verir. Qurtardı getdi. Deməli, qutuda neçə top var imiş? 125 top var imiş. Əgər baxın, Kərim 39 vahi səf eləyən tərəf olmasa idi, alınmasaydı mən nəyin yəcəydim? Keçəcəydim digərini yoxlamağa. 164-dən çıxacaqdım nəyi? Məsəl üçün deyək ki, Kərim 12 vahid səf eliyəndə 12-ni. Deyəcəydim ki, qutuda 152 top var. Nə baxın görün, 152 top olanda digərlərinin səfləri düz çıxır yoxsa yox? Fikir verin 137-ni 152-ni müqayisə eləyəndə arada 15 vahid fərq var. Ona belə çıxır ki, qutuda 152 top varsa Bizim Elnur 15 dən səf eliyib. Amma 15 səf eliyən yoxdur axı burada. Səflər 12, 27 və 39 olmalı idi. Düzdür? Eyni şəkildə 98-dən 152-ni müqayisə edəndə 54 səf alınır. Amma 54% səf elənməyib baxıb yuxarı bizdə. Oldu? Burdan artıq bilə biləcəyik ki, yəni 12-nə yox, 39-la çıxıb hesablamaq lazım idimiş. Yəni bir-bir çıxacaqsınız. Verilən məsəlin ən böyük ədədi ilə ələsəz daha yaxşı olar. Ən böyük ədəddən. Alınan top sayı digərlərində sərlərini uyğun olaraq düz çıxarırsa, uyğunlaşdırırsa, şərtdə verilənlərlə uyğunluq təşkil etdirirsə, o deməli hər şey qaydasındadır. Deməli bunu da izahını yekunlaşdırdıq. Bildik ki 125 top var. Təkrarlı bir də baxarsınız izaha. Beyninizdə nə qarışıq qalırsa, onu da qeyd edərsiniz oldu, mən də cavablandırmış olaram. Biraz qısa demiş oldum bu suala. Keçdim növbəti suala. Verilənlərə əsasən biz b vur s bölünsün a-nı hesablamalıyıq b ilə c-nin cəmi 15dir. Yazırıq b+c = 15. Sonra burada a ilə c-nin hasilı 18dir. a*c = 18. Burada a ilə b-nin hasilı 72dir. Yazırıq a*b = 72. Bunları qeyd elədik. Düzdür? Qeyd edəndən sonra gəl riyazi üsulla, tənlik üsulla həllirmək istirsə, bunları alt-alta böləndə a-lar ixtisar gedir qalır ixtisar getdi. 18 ilə də 72-ni bir-birini ixtisarlayanda 18-ə. Burda qalır 1, burda qalır 4. Nə fikr verin, bunu biz riyaziyyatə görə çarpaz vura bilərik. Çarpaz vuranda C-ni 4-ə vuranda, 4C bərabər olur 1 vurulsun B-yə. Yəni 4C bərabər oldu B-yə bərabər oldu. Və ya oqda B-yə bərabər oldu 4C-yə. İndi B4C-yə bərabərdirsə, bu B-ni əvəzini yazaraq 4C + C = 15. İndi 4C ilə bir dənə C-ni toplayana eləyir 5 dənə C. 5C 15-ə bərabərdirsə, C də bərabərdir 15 bölünsün 5, yəni 3-ə. Yəni 5-i nəyə vuranda 15 eləyir? 3-ə vuranda. C-nin 3 olduğunu bildik. Neçəyə 3dirsə, gəlib C-nin yerinə 3 yazanda 4 dəfə 3 nəçə eləyir? Bəliyor 12. İndi B 12-dir. C necədir? 3-dür. C-yə də yazdıq 3. A-ya baxırıq. İndi a-nı tapmalıyıq. Məsəl üçün elə buradan tapmaq olar. A vur c hasili 18dirsə, c-nin 3 olduğunu bilirik. Nəyi 3-ə vurduqda 18 eləyir? 6-nı. A da deməli 6-dır. Qutardı, getdi. A-ya da 6 yazdıq. İndi 12 * 3 = 36, 6-ya böldük, oldu 6. Və ya oxta hesab alma, sizdən asıdır. 12-nı 6-ya bölərsiz. 2 vurarsın 3-ə, eləyər 6. Deməli bu sualda bildik. Bildik ki doğru cavabımız olmalıdı 6. Keçdik növbəti suala. Niyə 76-cı sual? Hesab əməllərindən bir sualdır. Bunu da biraz sürətli formada demiş olacağam. Məsələn, baxın bu altını bilirik ki, biz hər zaman onsu da burdan düşürük. Əvvəlki sınaq izahlarına baxmısınızsa, oradan da bilə bilərsiniz. Biz bilirik ki, ABC-ni A-ya vurub bura yazır. Lap bunu sizin üçün bir kənara çıxarsam, ABC-ni A-ya vurub. Nə yazub burada? 500 neçəsə. Düzdür? Baxın köçürürəm bura. 500 neçəsə. Mən elə buna baxan kimi deyə bilərəm ki, A 100% 2-dir. Nəyə görə? Çünki A-ya biz 1 yazsaq, 1-i 100-ə isə vuranda elə 100 neçəsə alınardı da, 500 alınmazdı. A-ya 2-dən fərqli 3 yazsaq, 3-ü 300-ə vuranda bu artıb gedib 900 neçəsə elyərdi. O deməkdir ki, A-nın 2-dən başqa olma şansı yoxdur. A 2-dir ki, məsəl üçün deyək ki, 260-ı 2-yə vuranda gedib 500 neçəsə eləyə bilər. Oldu. Mən A-nın 2 olduğunu buradan mən bilmiş oldum. Oldu? Bəzən biz burada elə rəqəm-rəqəm baxırıq, amma görürsüz, üç rəqəmli ədəd kimi buna 200 neçəsə baxmağım mənə nə qədər kömək elədi? Yəni yüzlükdə bir ədəd kimi baxmağım mənə nə dərəcədə kömək elədi? Düşündüm ki, A-nın yerinə 1 yazanmaram. 100-ə vuran 100 neçəsə eləyir, 500-ə çıxmır. A-nın yerinə 3 və daha böyük bir şey yazanmaram, çünki 900-ə gedir. Düşündüm ki, ancaq 2 yaza bilərəm ki, 2ni 200 neçəsə vuranda 500 neçəsə eləyəcək. Ona görə A-nın anında 2 olduğunu sezdim. Düzdür? Bildim. A'nın 2 olduğunu biləndən sonra keçərik məsəl üçün C'ni rahat tapmaq olar. Fikir verin, biz buranı bura vurub bura yazırıq da, düzdür? C'ni necə taparıq? 2-ni nəyə vursaq 6-yla bitər? 2-ni ya 3-ə vursaq 6-yla bitər, ya da 8-ə vursaq 6-yla bitər. Düzdür? Deyək ki, indi 2-ni biz nəyə vururuq? Olsun məsələn 8-ə. 8-ə vuraq deyək ki, 6-la bitib məsəl üçün. Görək 8-ə vuranda düz gəlir yoxsa yox? 8 yazan kimi elə baxan kimi deyirəm ki, səhv olacaq belə. Ona görə ki, biz 6-lıqla vurmağın qaydasına görə burdakı 200 neçəsə görürsüz burdakı 8-ə vurub bura yazmalıyıq. 200 neçəsə 8-ə vuranda 1600 neçəsə eliyəcək də, üç rəqəmlə də dalılmayacaq ki. Ona görə düşünürəm ki, senin yerinə 8 yox, mən 3 yazmalı imişəm. Ki 2 dəfə 3 6 eləsən. Yəni 16 6 yazılıb 1 yadda deyil deyə burdan artıq bilmiş oluram. C-nin də 3 olduğunu bilmiş olduq. Qaldı nə? Qaldı bir dənə B-ni tapmaq. İndi B-ni tapmaq da elə çətindirmi bizim üçün? Xeyr. Elə də çətin deyil. İndi B-ni tapanda bir dənə rəngimizi də dəyişək. Daha qəşəng görsənsin deyə. Aşağıya fikir verin bura. Biz bu 200 neçəsə 2B 3-ü yəni. Vururuq burdakı B-yə nə alırıq? ortadakını. Düzdür? Yəni 1000 neçəsə. Yazdım bura 1000 neçəsə. İndi B-nin yerinə 1 yaza bilmərik. 200 neçəsə eləyəcək, düzdür? B-nin yerinə 2 ilə 3-ü də. Görürsüz, altdan, aşağıdan başladım. 2 ilə 3-ü də yazanmırıq, 2 ilə 3 tutulub. 1-ə adda da 1, 3-dədir. Düzdür? Heç biri sıfırdır daha doğrusu. İndi B-nin yerinə 4 yazsam. 4 yazanda da olmayacaq. Çünki 4 dəfə 3, 12, 2 yazdıq bir yadda. 4 dəfə 4 16, 1 dəyədə 17, 7 azıq 1 yadda. 4 dəfə 2 8, 1 dəyədə 9. 972 elədi. Minə çıxmadı. Am biz görürük axı 4 rəqəmli ədəd verilib burada. Min yoxlayacam? Yoxlayacam. Aha, adım -adım necə salınmalıdı? 4 da alınmadı. Artıq nəyi yoxlayacağam? Yoxlayacağam. Bunu birdən ləğv edim. Aha, yoxlayacağam 5-i. Görsən sırayla addım-addım gedəndə necə qəşəng rahat olur. İndi B-nin yerinə 5 yazınca artıq hər şey ödənəcək. 5*3=15, 5, 5 yazılıq bil yadda, 5*5=25, 1 də yadda 26, 6 yazılıq 2 yadda, 5*2=10, 2 də yadda 12. 1265 qəşəng bir şəkildə burada ödənilmiş olur. Niyə bilərsiz ki, niyə 6 olmasın? Onu da artıq özünüz yoxlayın. 6 da ola bilər təbii ki, min neçəs eləyəcək də bu da. Hətta yoxlasaq 7 də ola bilər, düzdür? Gəlib ikimdən çatmırsa əgər. Onları artıq siz yoxlayacaqsınız. Onun indi konkret olaraq niyə olmadığını bilmək istəyirsə, gəlib bir dənə buranı yoxlayacaqsınız. Gəl indi bunu da yoxlayaq, dayı bura qədər gəlmişiksə. indi 2 dəfə 3 6. B bizdə neçə tapdıq? 5 tapdıq, düzdür? Bura 5-ləri yazaq. 2 dəfə 5 10, 0 yazdıq, 1 yadda. 2 dəfə 2 4, 1 də yadda 5. düşdüm aşağıyə indi. Bura alınıb onsuz da 3 dəfə 3 9, 3 dəfə 5 15, 5 yazdıq, 1 yadda. 3 dəfə 2 6, 1 də yadda 7. İndi toplayanda bura da ödənirsə qutardı getdi. 6 düş aşağıya, 0 ilə 5-in cəmi 5. 5 ilə 6-nın cəmi 11 üstünə 9 gəldiyin yəni 0 yazdıq, 2 yadda. 2 ilə 5-in cəmi 7, 2 də yadda 9. 1 ilə 7-nin cəmi nəçə oldu? 8 idi. Deməli hər cəhətdən düz tapmışıq. B bizdə 5-dir. Doğru cavabı bildik, keçdik növbəti suala. Yazılıb ki, hər kitabın özünə məxsus özellikləri var. Bəzisi açıq, sadə və təbii dildə danışır bəzisə dəqiq və faktlarla. Hekayələr, romanlar, lətifələr, uşaqlıqda ruhumuza oxşayan layidallar kimi xoşumuza gələn hadisələrdən bəhs edir. Səyahətnamələr könüllü bir bələdçi kimi əlinizdən tutub bizi dünyanın tanımadığımız, bilmədiyimiz yerlərində gəzdirir. Tarix əsərləri isə bizi keçmişə səyahət etdirir. İndi bu cümlələrdən digər konkret olaraq hansı nəticələrə gəlmək olmaz? Bizə gəlmək olmayanlar lazımdır. Və bu mətnlərdə də dəfələrlə dediyim kimi, sırf burdan çıxan mənaya, mənanə, yəni burada deyiləni axtarmahsınız. Real həyatla əlaqələndirməməlisiniz, əlaqələn deyə də bilərəm, əlaqələndirməməlisiniz. Oldu. Burdan nə məna çıxırsa, bizə o lazımdır. İndi birdə yazıb ki, bəzi kitabların gizli, qeyri-aşkar dildə yazıldığına. İndi baxıram. Bəzisi deyir, açıq-sadə və təbii dildə danışır. Bəzisi dəqiqə fərqlərinə. Bu cümləni biraz biz dərindiyinə getsək, bəlkə bununla əlaqələndirə bilərik. Düşünə bilərik ki, məntiqlə bəzi kitablar açıq-sadə və təbii dildə danışırsa, məlum məsələdir ki, yerdə qalan elə bəzi kitablarımız da var ki, bizim gizli, qeyraşkar dildə yazılıb. Bu bizim məsəl üçün real həyatda mətndən çıxaracağımız mantiqi bir nəticə olmuş ola bilər. Amma konkret olaraq burada bəzi kitabların gizli, qeyraşkar dildə yazılmağı ilə bağlı bir cümlə var? Yoxdur. Düzdür? Qutardı getdi. Ona görə artıq belə bir qənaətə gəlmək olmaz. Burdan hansı qənaətə gəlmək olur realımız? Bəzi kitabların açıq, sadə və təbii dildə danışmağına bəzilərində dəqiq və faktlardan danışmağına. Quturdu, getdi. Əksinə bağlı heç bir fikir eləyə sürməyin. Sırf mətndə nə yazılıbsa, nə yazılıbsa, biz o mənalar üzərində hərəkət edirik bu sallarda. Oldu? Yenə təşəkkür edirəm. Bəlkə məntiqlə bu nəticəyə çıxa bilərik biz, amma konkret olaraq burada nə deyilsə, o doğrudur. Yerdə qalanlar artıq nəticəyə gəlməyəcəyimiz məlumatlardır, yanlışdır. Ona görə deyirik ki, Bəzi kitabların gizli qeyri-aşkar dildə yazıldığı ilə bağlı burada heç bir şey yoxdur. Qutardı getdi. 1-ci səhvdir. Düzdür? Am bizə gəlmək olmaz dediyinə görə biri götürürük. X yazdığımı götürəcəyik. 2-də yazıb ki: "Bəzi əsərlərinin uşaqlıqda dinlənən laylalar kimi ruhumuza oxşayan hadisələrdən bəss edildiyinə, bəss etdiyinə." Baxaq, hekayələr, romanlar, lətifələr uşaqlıqda ruhumuza oxşayan laylalar kimi xoşumuza gələn hadisələrdən bəss eləyir. Bu hekayələr, romanlar, lətifələr nədir? Əsərlərdir də, düzdür? Bəli, bu doğrudur. Həqiqətən də bəzi əsərlərin uşaqlıqda laylar kimi ruhumuza oxşayan hadisələrdən bəhs edilməsi ilə bağlı burada cümlə var. Sadəcə o əsərlər hekayələr, romanlar, lətifələr kimi yazılıb burada. Burada ümmləşdirib əsərlər deyir. Bir problem yoxdur. Bu doğrudur. Oldu? Bu doğrudur. Doğrunu dairə ilə, ilə işarə edirəm. Bizə yanlışlar lazımdır. Olduğuna görə bir də nə yanlışı götülmüş artıq. Ardınca Səyahət namələrinin oxucunu dünyanın müxtəlif yerlərində gəzdirdiyinə. Baxaq görək, səyahət namələr könüllü bir bələdçi kimi əlimizdən tutub bizi dünyanın tanımadığımız, bilmədiyimiz yerlərinə gəzdirir. Bəli, oxucunu dünyanın müxtəlif yerlərində, bilmədiyimiz yerlərində gəzdirdiyinə işarə olan belə bir cümlə var yuxarıda. Belə bir nəticəyə gəlmək olur. Oldu, bununla dairə işarəliyəm. Bu doğrudur. Bizə yanlışlar lazımdır. 4-də nağillərin uşaqlıqda dinlədiyimiz Layilalar kimi ruhumuzu oxşadığına. Baxın görüm burda nağıl deyir. Əsərlər deyəndə görs lətifələr, romanlar, hekayələr. Bunları ümmləşdirib biz əsər deyə bilərik. Amma burda nağıllardan danışmır axı. Normalda nağıllar da həqiqətən bizi, yəni elən ağlar var ki, Layla kimi ruhumuzu oxşa bilər, fərqi fərqli yerlərə apara bilər. Amma burada elə bir nəticə çıxır, xeyr. Burada elə bir söz işlədir, nağıl sözü işlədib, xeyr. Deməli belə bir nəticəyə gələ bilmərik. 4 səftdir. Bizə səhfləri istəyir deyə 4-ü götürdük. Görürsüz, bir dənə nağıl sözünə görə biz artıq onu da götürməli olduq. Deyəcəyəm, hekayə də nağılda xeyr, deyil. Hekayə, nağıl, roman, lətifə. Bunlar bir-birindən fərqlənir. Ədəbiyyat məlumumuz kimi olub. İndi keçdik növbəti suala. Müəllimlərin günahı yoxdur əslində. Hamısı özümüzdədir. Gəldik indi müəllim şey, savunma sələdim burda. Gəldi 5-ci suala müdafiəsi. Keçmişdə baş verənləri təsvir edən tarix əsərlərin insanı o dövrlərə apardığına. Baxaq. Tarix əsərlər bizi keçmişə səyahət elətdirir. Tarix əsər onsuz da keçmişdə baş verənləri təsvir eləyir, düzdür? Və tarix əsərlər insanı o dövrlərə apardığını deyir, bəli. Bizi keçmişə, yəni o dövrlərə səyahət elətdirir, aparır. Burdan da bu nəticəyə gələ bilərik. Bəli, bu da doğrudur. Bunda dairə alıram. Doğruları soruşsa da 2 3 5 olacaq da nəticəyə gələ bilməyəcəklərimiz 1-dən 4-dür. Ona görə doğru cavab nə olmuş olur? 1-dən 4. Bu sualda bildik, qaldı. Bir dənə sualımız. Gəldik sonuncu sualımıza. A, B, C, D və F şirkətlərinin illik gəlirləri hesablandıqdan sonra məlum oldu ki, C-nin illik gəliri E-dən və F-dən çox. C-nin illik gəliri E-dən və F-dən çox. Amma B-dən azdır. Böyük kiçik işarələrlə yazmayın. Ümumiyyətlə bizim böyük kiçik işarələrinə riyazi məsələdən başqa heç bir yerdə ehtiyacımız olmayacaq. Mətnin mantiqi təhlilində əgər siz bunları böyük kiçiklə yazmısınızsa, deməli artıq xoşbəxt diləmsiniz. Bəlkə bunu düz çıxarmış ola bilərsiz. Amma nə qədər sual tipi var ki, aləmi bir-birinə qatmış olacaq. Eləmin elə şeylər oldu. Yəni bunu da buradan bilmiş olun. Bunu yazdık. Bura qədər artıq cümləni qurduq. D-nin illik gəliri Y-dən az. D-nin illik gəliri Y-dən az. A-nın illik gəliri B-dən çoxdur. A-nın illik gəliri B-dən çoxdur. Bunu da qeydlədik. Əla, bu da getdi. Nimətnə əsasən ansalar doğrudur, hansılar səhvdir? A-da yazılıb ki, F ən az gəlirli şirkətdir. Xeyr, D də deyil, F də deyil. Dəqiq deyə bilmirik. D də ola bilər, F də ola bilər. Oldu. Yəni təşəkkürəm, burası beynizi qarşıla bilər. Deyir, F ən az gəlirli şirkətdir. Siz götürüb desəz ki, xeyr deyədiniz, səhvləmiş olacaqsınız. Nə olsun ki, mən indi bu F-i biraz yuxarıda çəkmişəm. Belə çəksəydim, o demək idi ki, indi F-dir ən az gəlirli şirkət. Xeyr, yadınız saxlayın ki, bunların bir-birlərinə müqayisəsi yoxdusa, biz artıq bir şey deyə bilmirik. Aralarında belə bir oxşarəsi olsaydı, onda ən az gəlirli nə olacaqdı? D olacaqdı. Əgər desəydi ki, F-in gəliri Məsəl üçün deyək ki, D-dən azdır, onda F olacaqdır. Oldu? Bir əlaqə yoxdursa, dəqiq deyə bilmirik. Deyirik ki, ən az gəlirli şirkət F də ola bilər, D də ola bilər. Yəni F ola da bilər, olmaya da bilər. A heç bir şeyə uyğun deyil ona görə. Nə mütləq doğru, nə mütləq yanlış. B-də A ən çox gəlirli şirkətdir. Bəli. A baxın, hamısından yuxarıdadır. Görürsünüz, hamısının bir-birinə əlaqəsi var. Buların hamısından çox olan B-dir, B-dən də çox olan A-dır. Yəni istənilən halda A ən çox gəlirli şirkətdir. Ona görə mütləq doğrudur deyə B. B-ni yazdım birə. Bu getdi. Sonra B və C-dən biri ən çox gəlirli şirkətdir. Xeyr, bu 100% səhvdir. A ən çox gəlirli şirkət. Bu mütləq səhvdir yazdım bura C-ni. Bu da getdi. D və F-dən biri ən az gəlirli şirkətdir. Bəli, bilmirik hansıdır, əlaqə yoxdur aralarında. İkisindən biri ən az gəlirli şirkətdir. Bu da doğrudur. D-ni yazdım bura. Plus E ən az gəlirli şirkət deyil. E-yə baxaq. E həqiqətən də ən az gəlirli şirkət deyil. D və F-dən biri də bu. İndi Y-ni hal yazırıq, mütləq doğruya. Çünki o ən az gəlirli şirkət deyil. Deməli doğru cavab nə oldu? 1-ə B, D, E, 2-yə C. Və axır ki, bununla da məntiqdən suallarımızın ikinci hissəsinin izahını da yekunlaşdırmış, bitirmiş olduq. Çalışın izahları, sınaqları qaçırmayın və özünüzü maksimum dərəcədə motivasiyada saxlayın. Yadda saxlayın ki, nəyə inanırsınızsa, o o. Yəni beynimizdə vurduğumuz xəyallar, inanclar qədər varıq bu həyatda. Mütləq bir şəkildə ona görə inanmağı, özünüzdən əsizgəmin motivasiyalı olun. Həvəslə olun. Həmişə dediyimiz kimi. Əsod motivasiyadan düşmürük. Maksimum dərəcədə həvəsli oluruq, motivasiyalı oluruq. Beləsən cümləmi özüm unutdum. Əlbəttə bir problem yoxdur. Gəlsvər güldərəm. Növbəti dərslərdə görüşərik. Uğurlar. Hələlik.